Realta Azərbaycan səhifəsini izləyicini salamlayıram. Biz hal-hazırda Vişnyovka ərazisindəyik, Albalı qəsəbəsində. Gördüyünüz kimi bu ev, həyət evi satışa çıxıb. Gördüyünüz yolu asfaltdır. Albalı parkının düz qarşısında yerləşir. Daxil olaq içəri. Həyətin sahəsi 5 sotdur. Ev 130 kvadrat 4 otaqdan ibarətdir. Gördüyünüz kimi bu hissədə manqalnisi var. Bu hissədə çöldə olan sanuzeldir. Həyət çox genişdir, baseyni var. Təxmini 2-3 maşınlıq həyəti var. Gördüyünüz kimi burada da müxtəlif ağaclar əkilib. İstəsəniz meyvə ağacları da əkə bilərsiniz. Arxa tərəfinə hər iki tərəfdən keçidi var. Evin daxili ilə sizi tanış eləyəcəm. Öncədən həyətinə baxardınız. Gördüyünüz kimi baseyn, hal-hazırda suyu da var. Keçək evin daxilinə. Gördüyünüz kimi evin çox geniş holu var, koridoru. Gördüyünüz kimi qapı hissəsi də bu formadadır. Evin girişində sağ tərəfdə gördüyünüz kimi geniş bir otaq var. Qonaq otağıdır. Gördüyünüz kimi TV stand də quraşdırılıb. Buradan həyətə də görüntüsü var. Bu otaqla üzbəyüz mətbəx yerləşir. Gördüyünüz kimi mətbəx mebeli də quraşdırılıb. Buradan da həyətə görüntüsü var. Keçək digər otağına. Bu evin birinci yataq otağıdır. Gördüyünüz kimi geniş yataq otağı var. Evin ikinci yataq otağı. Bu yataq otağında gördüyünüz kimi özünün şəxsi sanuzeli var. Bütün aksesuarlar quraşdırılıb. Və sonuncu üçüncü yataq otağı, sayla dördüncü otaq. Və evin ümumi sanuzeli gördüyünüz kimi. Bütün aksesuarlar quraşdırılıb. Və bu hissəsində gördüyünüz kimi kombi sistemi quraşdırılıb. İstəsəniz çamaşırxana kimi də istifadə edə bilərsiniz. Nömrələrimiz qeyd olunub, əlaqə saxlaya bilərsiniz. Qiymətlər də qeyd olunacaq. Hər bir maraqlanan üçün qiymət qeyd olunacaq. Gördüyünüz kimi geniş həyəti var.